xalq və ordu birliyi nəticəsində bizim torpaqlarımız işğaldan azad olundu və artıq qəhrəmanlarımız haqqında, igidlərimiz haqqında məlumatlar dərsliklərdə yer alır. Bundan sonra da yəqin ki, dərsliklərimizdə mütləq şəkildə bizim igidlərimiz haqqında tarixi faktlar olacaq, məlumatlar olacaq. Çünki dediyin kimi ağa sözünə qüvvət mütləq nəsildən nəsilə bunlar ötürülməlidir və biz qəhrəmanlarımızı mütləq tanımalıyıq. Və bununla bərabər təbii ki, təhsillənmək çox önəmlidir. Mariflənmək, oxumaq yeri gəlmişkən ölkəmizdə təhsilə də xüsusi olaraq güc verilib, təhsilə xüsusi olaraq diqqət yetirilir. Çünki təhsilli uşaqlar, təhsilli gələcək bizi çox uzaqlara aparacaq. Bu mənada hər birimiz çalışmalıyıq. Fərd olaraq yeri gəlmişkən Azərbaycanda da müxtəlif vaxtlarda, müxtəlif günlərdə müxtəlif tədbirlər, layihələr keçirilir ki, onlardan biri də təhsildə 3D texnologiyasının tədbiqi layihəsidir. Nədir bu layihə? Ümumiyyətlə, 3D texnologiyasının tədbiqin deyəndə nə nəzərdə tutulur? Təbii ki, həmin uşaqlara öyrədilən həmin bu texnoloji yeniliklər, yeri gəlmişkən ölkədə bu cür tədbirlər çox keçirilir. Bu yaxınlarda keçirilmişdi ki, keçən həftə bu barədə də söhbət edəcəyik Sabahın Xeyir Azərbaycan proqramında. Və uşaqların, mən şagirdlərlə müxtəlif təsəvvür Naxçıvandan, Gəncədən, nə bilim, Bərdədən, Mingəçevirdə hər yerdən uşaqlar toplaşırlar. Bu cür layihələrdə iştirak edirlər və bölgələrin o qədər ağıllı uşaqlar var ki, çox istedadlı uşaqlar var. Texnologiyaya olan bu maraq, təbii ki, yəni bu gün hər bir şey, bütün adi kitablar belə, texnoloji kitablar bu gün daha çox istifadə olunur, oxunur və arzu olunandır. Təhsilə qoyulan sərmayə heç vaxt itmir, bu qazandır. Bəli, bəli. Çünki təhsil gələcək deməkdir, təhsil bizim gənclərimizin inkişafı deməkdir, dünyaya açılan pəncərə deməkdir. Və yeri gəlmişkən təhsildə texnologiyaların, 3D texnologiyaların tətbiqi layihəsi haqqında arzu araşdırma eləyib, baxırıq indi. Oradan, buradan. Bugünlərdə Bakı şəhər Səbay rayonu 7 saylı tam orta məktəbdə təhsildə 3D texnologiyalarının orta məktəbdə tətbiqi layihəsi çərçivəsində Təhsil Nazirliyinin dəstəyi ilə təhsildə inkişaf və innovasiyalar üzrə 5-ci qrant müsabiqəsinin bağlanış mərasimi keçirildi. 2 ay ərzində həyata keçirilən pilot layihənin məqsədi 3D texnologiyalar vasitəsilə şagirdlərin təcrübi biliklərini artırmaq və elmi bacarıqlarını inkişaf etdirməkdir. Təhsildə 3D texnologiyalarından istifadə etmək çox zəruridir. Əlbəttə, tətbiq etdiyimiz 4 məktəbdə müəllimlərə bunların təlimləri keçildi. Artırılmış reallıqlar, virtual reallıqlar, 3D texnologiyalarından istifadə edilməsi onların daha çox dərslərə, tədrisə maraqlarını artıra biləcək deyə düşünür. Məktəbin direktoru tədrisin keyfiyyətini artırmaq baxımından reallaşan bu layihənin şagird və müəllim heyəti üçün bir yenilik olduğunu bildirdi. Təhsil Nazirliyinin əməkdaşlarına, bizim bu layihənin qalib seçən əməkdaşlarına öz təşəkkürümü bildirirəm ki, bugün bizə bu imkanı, bu şəraiti yaradıblar ki, biz artıq məktəbimizdə həmin qurğuları öz məktəbimizin balansına keçirdərək məktəbimizdə belə bir otaq yaradacaq, təhsil həmin 3D texnologiyanın qurğularından istifadə etmək üçün, şagirdlərin yaralanması üçün o otaqda dərslər 3D qurğuları ilə keçiriləcək. Keçirilən pilot layihədə Bakı şəhər üzrə 4 məktəbdə təlimlər yekunlaşıb. Təlim zamanı müəllimlərə 3D qurğuları həm proqram, həm də aparat təminatı geniş və aydın şəkildə öyrədilib. Şagirdlərdə isə əyani məntiqi təfəkkür yüksək inkişaf etdiyi üçün gözlə gördükləri cisim və hadisələri dərk etmə qabiliyyətləri daha yaxşı formalaşıb. Keçirilən pilot layihədə iştirak edən müəllim və şagirdlərə sertifikatlar təqdim olundu. Qeyd edək ki, Bakı şəhər üzrə 7 saylı məktəb 3D texnologiyaları ilə bağlı daha bir yeniliyə imza atıb. Bir neçə gün öncə STEM Azərbaycan Festivalı Azərbaycanda ilk dəfə keçirildi və orada bizim məktəbimiz 3D kateqoriyası üzrə Respublika üçüncülüyünə çıxdı. Bir sıra ölkələrin təhsil sistemində 3D texnologiyalarından istifadə, şagirdlərin dərs materiallarını dəqiq və ətraflı dərk etməsini asanlaşdırıb. Qeyd edək ki, ölkəmizdə təhsil sahəsində həyata keçirilən 3D texnologiyalarının tətbiqi yaxşı nəticə verərsə, bütün məktəblərdə istifadə olunacağı nəzərdə tutulur.